Elxan. Ələsgər ov Elxan. Bəli. Ağdam rayonundan. Ağdam Qiyas kəndindən. Aha, bəli. Məcburi köçkün. Neçə ildir qaçqın həyatı? Məcburi köçkün. Hardasa 20-25 ildir də belə qaçqın. İstəyərik hə öz torpağımıza, yerimizə, yurdumuza qayıda bilərik. Yenə əvvəlki kimi dinç yaşayaq. Bəli, dinç, sakit. Siz Şəhər varışı. Aha. Ağdam rayonunun Əsiməzli kəndindən. Siz də istəyirsinizmi öz doğma torpağınızı? Sağ olsun hökumətimiz. Gözəl şərait yaradı, gözəl yerlər kip verib, rahatıq. Amma nə qədər rahat olsaq da vətən həsrəti baş keçirdik. Elə vətən həsrəti biz öldürəcək. İstəyirsiniz də qayıdaq. Odur ki, heç olsa bizə də bu vətəni görək. Sonra rahat. Ümid eləyirsinizmi gələcək dinç yaraşı? Ümid olanda onu. Hə, geri torpaqlarınıza qayıdasınız. Bəli, bəli. Ümid eləyirik. Çox. Qayıdacaq da. İnşallah. Ümidlə yaşayırıq da. Ümidlə yaşayırıq.